Böyük Britaniyada Jimmy Denham adlı qadın qeyri-adi hadisə ilə qarşılaşıb. 29 yaşlı qadın ayaq ağrısı ilə getdiyi xəstəxanada ömrünün sonuna 6 ay vaxt qaldığını öyrənib. Bir müddət əvvəl bel ağrısı ilə həkimə müraciət edən Denham xərçəng olduğunu öyrənir. Daha sonra müalicə olunaraq sağalır. Yenidən ayaq ağrısı ilə həkimə gedən qadın bu dəfə 6 ay ömrü qaldığını öyrənib. İki uşaq olan ananın bu xəbəri bir sıra xarici kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayılıb. Üzücü xəbər hər kəsi dərin kədərə boğub. O indi övladları ilə daha çox vaxt keçirməyə çalışır.